Ya Muhammed, mübahisə eləsən də bil ki, haqqa biz tez çatmışıq. Sən öz məscidində bu qədər cəmaatın içində bizə deyirsən ki, sənin yoluna gələk. Bu bir neçə gündə bizi Allahın yoluna çağırdın. Bütün bunlara görə çox sağ ol, təşəkkür eləyirəm. Amma mənim 70 yaşım var, Eyhəbin isə 80. Biz və bütün Nəcranlılar gözümüzü açandan bəri öz dədə-babalarımızın yolu ilə gedib onların dinində olmuşuq. Başqa dini tanımamışıq. Biz indi sənin bütün dediklərini dinlədik. Sən deyirsən ki, əgər İsa Məsihin yerə gəlməməsinin səbəbi Allahın istəyinə bağlıdırsa, onda heç ata-anası olmayan bir varlığın aləmin Rəbbi olmasına daha çox ləyaqəti var. Bununla belə biz öz dədə-babalarımızın yolunu davam elətdiririk. Biz öz iddia etdiyin kimi, ya Mühəmməd, sənin Allahın peyğəmbəri olduğunu qəbul eləyə bilmərik. Ya Mühəmməd, qoy biz və bütün Nəcranlılar öz yolumuzdan gedək. Gəl sən öz yolunla ged. Biz də bu vaxta qədər getdiyimiz yola davam eləyək. Biz Nəcranlılar öz dinimizə baxdıqda görürük ki, haqq bizimlədir. Sənin iddia elədiyin İslamda deyil. Dayanın, sakit olun. Dediklərimin heç birini mən özümdən demirəm. Hamısı Allah Taalanın buyurduqlarıdır. Siz mənim dəvətimi eşitdiniz, amma onu qəbul eləmək istəmədiniz. Bu inatkarlığınıza baxmayaraq, sizin hörmətiniz yenə öz yerindədir. Allahın son höccətini tamamlamaq üçün sizi mübahiliyə dəvət edirəm. Mübahiliyə? Kim yalancıdırsa, gəlin Rəbbimizdən ona bəla diləyib Allahın lənətini arzulayaq. Sənin bu təklifin bəyəniləndi, Muhammed. Biz haqq olduğumuza tam əminik. Bu təklif bizim sizə qalib gəlməyimizin son həddidir. Razıyıq buna. Görüş yeri haradır? Elə gəldiyiniz yer. Sabah səhər Mədinənin kənarında görüşərik. Biz öz üç Allahımıza inanırıq. Bizim Allahlarımız mütləq sənə bəla nazil eləyəcək. Sənin sülaləni də məhv eləyəcək. Sənin nəslinin axırına çıxacaq. Ardıcıllarında da bizim dinə qarşı son dərəcə məhəbbət yaradacaq. Əgər Mühəmmədi sevirsinizsə, durun indidən onunla vidalaşın. Çünki o, sabahın günəş parıltılarını görməyəcək. Mənim 80 yaşım var. Bu uzun ömrümün düz 70 ilini dua və ibadətlə keçirmişəm. Mən sabah 70 illik ibadətimin nəticəsini görüb, sizin böyüyünüz üçün bəla istəyəcəm. Bu nə deyir? Bu nə danışır? Ay cəmat, bu nə danışır? Bu nə deyir? Sakit olun, sakit olun. Axı, bu niyə belə danışır? Kimsə onlara bir söz deməsin. Sakit olun. Mən bu iki nəfərə aman vermişəm ki, sözlərini arxayın və rahat deyə bilsinlər. Əyləşin.
Sizə bir nəsihət verəcəyəm. Əgər biz ikimiz bu gün Məhəmmədə bəla nazil eləyə bilsək, bizdən giləylənməyin. Bunu o özü istədi. Adın nədir, ay gözəl üzlü insan? Əbu Rafi. Müstəfa üçün azad edilmiş nökər. Səndən bir sual soruşsam, cavabımı verərsən? Əlbəttə, soruş, ey Nəcranlı. Əgər Məhəmməd gəlmək istəsə, hansı yolla gələr? Elə bizim gəldiyimiz yolla. Hamının gedib gəldiyi yolla. Düz o xurma ağacının qabağındakı yolla. Ey Əbu Rafi, de görün Məhəmmədin bəlaya tuş gəlmək üçün özü ilə gətirdikləri kimlərdir? O sağ tərəfindəki kişi, onun kürəkəni və canişini Əli İbni Əbu Talibdir. Əli? Əli Xəndək döyüşündə Əmr İbni Əbdəvüd amirini öldürən adamdır. Xeybərdəki Haris və Mərhəbi də. Sizi an verirəm Allaha. Deyin görüm, aranızda məndən başqa elə bir adam var, Rəsulallahın qızı, onun əzizi, ciyərparəsi, cənnət qadınlarının xanımı kimi həyat yoldaşı olsun. And olsun Allaha ki, bu şərəf yalnız sənə məxsusdur. Sizi and verirəm Allaha. Mənə deyin görüm, aranızda məndən başqa biri varmı ki, Peyğəmbərin əzizləri, cənnət cavanlarının ağaları, Həsən və Hüseyin kimi övladları olsun? Vallahi yoxdur, Əli. Bəs o qadın kimdir? O, Rəsulullahın qızıdır. Həm də Əlinin həyat yoldaşıdır. Elədir. O, dünya xanımlar xanımı Fatimədir. Bizim fikirləşdiklərimiz düz çıxmadı, ey həb. Muhammed qoşunu ilə gəlmədi. Bir ora bax, bax gör necə arxayınlıqla gəlir. Görürsən, ey həb, o bizlə mübahilə eləmək üçün öz ailəsini gətirib. Əgər Muhammed öz dediklərində doğru olmasaydı, mübahilə üçün bizi burdan çox uzaq yerə çağırardı. Mənim gördüyüm bu əllər dua eləməyə qalxarsa, ey həb, dağları da yerindən oynadar. Bunların duası bütün Nəcranı və Nəcranlıları məhv eləyər. Tez ol, Aqib, tez göd onu dua eləməyə qoyma ki, axırı pis olar. Ona de ki, bizə qarğış eləməsin. De, ona nifrin tökməsin. Dayan, ey Mühəmməd, bizə qarğış eləmə, nifrin tökmə.